ATV'nin bir dəqiqə proqramının növbəti qonağı xalq artisti Gülyanaq Məmmədov olub. Xalq artisti anasının çıxışı zamanı gözyaşlarına hakim ola bilməyib. Veriliş ərzində məlum olub ki, Gülyanaq Məmmədova toyuna bir gün qalmış qaçıb. 30 il əvvəl olub. Bir nişanlı qalmışıb. O demək deyil ki, daim oğlunu qoyub qaçmışam. Onlar indi də mənim doğmalarımdır. Arzularımın arxasınca getmişim. Daim oğlu məndə nişanlı olduğu zaman məni sevirdi. Mən də onu daim oğlu kimi sevirdim. Bir həftə sonra üzə çıxdım. Çatdım arzularıma. Atam gəlib məni qucaqladı. Dedi ki, biz böyüklərində həyatda səhvi olur. Gərək səni başa düşərdik, deyə o bildirib. Abşeron rayon gigiyena və epidemiologiya mərkəzinin həkimi Fərhad Cəfərov vəfat edib. Onun vəfatına uzun sürən ağır xəstəlik səbəb olub. Qeyd edək ki, Cəfərov Fərhad Sədranoğlu Lerik rayonunun Soru kəndində anadan olub. O, uzun müddət Abşeron rayon gigiyena və epidemiologiya mərkəzində baş həkim kimi fəaliyyət göstərib.